Məlum olduğu kimi, Qarabağ Universiteti bu il ilk tələbə qəbulunu həyata keçirib. 2024-2025-ci tədris ili üzrə universitetə ümumilikdə 1104 tələbə qəbul olub ki, bununla da plan yerləri demək olar ki, tam dolub. Qarabağ Universiteti cari ildə 6 fakültədə və 27 ixtisas üzrə kadr hazırlığını həyata keçirəcəkdir. Universitet hal-hazırda öz tələbələrini qarşılamağa hazırlaşır. Tələbələrin Xankəndi şəhərində yataqxanalara yerləşdirilməsi ilə bağlı müvafiq işçi qrup yaradılıb. Hazırda işçi qrup tələbələr arası köç prosesi ilə bağlı məlumatlandırma prosesini həyata keçirməkdədir. Eləcə də universitetimizə qəbul olan tələbələrin Xankəndi şəhərinə giriş icazəsinin alınması ilə bağlı universitet tərəfindən müvafiq dəstək göstəriləcəkdir. Onu da qeyd etmək istərdim ki, köç prosesində hər bir tələbə ilə birlikdə yalnız 2 nəfər ailə üzvü iştirak edə bilər.